Dövlət Sərhəd Xidməti tərəfindən Laçın-Xankəndi yolunda sərhəd keçid məntəqəsi qurulduqdan sonra Qarabağda yaşayan ermənilər vəziyyətin ciddiliyindən tam əmin olublar. Bu barədə Xankəndidəki mənbələr yazır. Özünü separatçı rejimin qondarma ombudsmanı kimi təqdim edən şəxs bildirib ki, ermənilərin çox hissəsi ərazidən çıxmağa çalışır. Artıq Xankəndi və ətraf ərazilərdə yaşayan ermənilər kütləvi şəkildə evlərini satışa çıxarıblar.